Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevin sifarişi ilə həbs olunduğu deyilən sahibkar Alişanlı Tural Asifoğlunun növbəti məhkəmə prosesi keçirilib. Tural Alişanlının vəkili mediaya açıqlama verərək bildirib ki, istənilən halda Tural Alişanlı azad edilməli idi. Hətta məhkəmə qərarının müddəti bitməsəydi belə o azadlığa buraxılmalı idi, deyə vəkil qeyd edib. Turalın ailəsi onun məhkəmə prosesinin təxirə salınmasını, Turalın həbsinin uzadılmasına xidmət etdiyini bildiriblər. Tural bəyə hansı maddələrlə ittiham olunur? Deməli, Tural Alişanlı Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4 və 308.2-ci maddələri ilə təqsirləndirilir. Məsələ bundadır ki, Tural Alişanlının həbs edilməsinin səbəbi o olub ki, o gördüyü, yəni şirkətlərinin görmüş olduğu işə görə Sosial Müdafiə Nazirliyinin ödəmədiyi vəsaiti tələb edir. Sadəcə Sosial Müdafiə Nazirliyinin rəhbərliyi dəyişəndən sonra ona deyiblər ki, həmin vəsait verilməyəcək. Tural Alişanlı öz haqlı tələbləri ilə bağlı neçə-neçə instansiyalara müraciət edib və bundan sonra həmin Sosial Müdafiə Nazirliyi onun barəsində şikayət göndərib korrupsiya idarəsində və həmin korrupsiya idarəsində də ibtidai araşdırma başlanılıb. Əvvəlcə onun barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.3.2-ci maddəsi ilə ittiham verilib və həmin maddə ilə də iş göndərilib məhkəməyə. 11 ay iş bu məhkəmədə olandan sonra o 11-ci ay yekunlaşanda Sosial Müdafiə Nazirinin nümayəndəsi gəlib vəsatət verib ki, yox, burada daha ağır cinayətdir. Burada 179.4-cü maddə ilə ittiham verilməlidir. Və tamamilə əsassız olaraq həmin vaxtı bu işə baxan məhkəmə tərəfi 11 aydan sonra işi prokurora qaytarıb, orada əlavə araşdırma aparılıb və onun vəziyyəti ağırlaşdırılıb. İkinci maddə ilə də ittiham veriblər. Birinci maddə ilə verilmiş ittihamı isə daha da ağırlaşdırıblar. Ağırlaşdırıblar və 179.4-cü maddəsi ilə ittiham ona elan edilib və indi də məhkəmə qarşısında o həmin ittihamla çıxarılıb. Bugün iclas baş tutmadı. Məhkəmənin hazırlıq iclası baş tutmadı. Nəyə görə baş tutmadı? Bildirdilər ki, Tural Alışanlının məhkəmə iş məhkəmə göndərilməmişdən qabaq iş materialları ilə danış olmasına şərait yaradılmaması, iş materiallarını görməməsi, onun ibtidai istintaqdakı hüquqlarının pozulmasına bağlı məlumat verilməsinə dair sorğu göndərilib Bakı İstintaq Təhsilxanasına. Və bir aydan artıq vaxt keçməsinə baxmayaraq həmin sorğuya cavab almayıblar, dediklərinə görə. Və bu adnan bildirdilər ki, məhkəmə iclası təxirə salınacaq. Mən bildirdim ki, bundan qabaq artıq mən vəsatətlərimi göndərmişəm qətimkən tədbirlə bağlı. Belə ki, onun barəsində seçilmiş həbs qərarı 15 mart tarixində qüvvəsini itirib. Yəni, qüvvəsini itirib, onun barəsində hər hansı başqa bir məhkəmə qərarı olmasına dair, bu məsələyə baxılmasına dair heç bir məlumat yoxdur. Yəni, məhkəmə elektron sistemi var, siz yaxşı bilirsiniz. Yəni, elektron qaydada sənədlər mübadiləsi olur. Orada bu barədə heç bir qərar yoxdur. Və hakim də faktiki olaraq dolayısından bunu təsdiq elədi. Çünki bildirdi ki, iş məhkəmə daxil olsa elə bir qərara ehtiyac da yoxdur. Amma məsələ bundadır ki, elə bir qərara ehtiyac var. Çünki bu qanunun tələbidir. Beləliklə, faktiki olaraq martın 15-dən indiyə kimi Tural Alişanlı hətta formal hüquqa əsas olmadan məhkəmədə belə deyək, həbsdə saxlanmaqdadır. Və hələ bu iş üzrə heç məhkəmənin hazırlıq iclası belə başlanılmayıb ki, əlbəttə ki, bu çox böyük təsir doğurur. Çünki istənilən halda Tural Alişanlı azad edilməli idi. Hətta həmin o məhkəmə qərarının müddəti belə bitməsi idi, o azad edilməli idi. Ona görə ki, bütün istintaq bitib və
Tural Alışanlının həbsdən belə deyək, istintaqdan, məhkəmədən qaçma ehtimalı sıfıra bərabərdir. Kimlərəsə təsir göstərmə imkanı sıfıra bərabərdir. Bu adam artıq 17 aya yaxındır ki, həbsdə saxlanılır. Məhkəmə hökmü olmadan həbsdə saxlanılır ki, belə şeylər yol verilməzdir.